Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambelin 15.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovada. Azərbaycanla Ermənistan arasında sərhəddə hərbi əməliyyatlar hal-hazırda da davam edir. Vəziyyətin kəskinləşməsi BMT Təhlükəsizlik Şurasının üzvlərini narahat edir. Təcili iclas bağlı qapılar arxasına keçirilib. Şura üzvləri baş katibin hərbi əməliyyatların dərhal dayandırılması, gərginliyin azaldılması və danışıqların davam etdirilməsi çağırışını dəstəklədilər. Yerdəki vəziyyət hələ də son dərəcədə gərgindir. Hər iki ölkənin müdafiə nazirlikləri cəbhə xətti boyunca sıx qarşıdurmalar olduğunu bildirdi. Hərbi qarşıdurmada mülkü şəxslər də daxil olmaqla 100-dən çox insan həlak oldu. Erməni kütləvi informasiya vasitələri xəbər verirlər ki, Türkiyənin F-16 qırıcı təyyarəsi Ermənistan ordusunun Su-25 hərbi təyyarəsini vurub, baxmayaraq ki, bu Bakı və Ankarada təsdiqlənməyib. Azərbaycan Ermənistanı daş kəsən şəhərini bombalamaqda günahlandırır. Ermənistan isə Vardeniz qəsəbəsini Azərbaycanın Ermənistana hücum etdiyini bildirir. Dağlıq Qarabağdakı döyüş əməliyyatlarının aktiv mərhələsi 27 sentyabrda başladı. Gürcüstanın birinci kanalının baş direktoru Tina Timberdenişvilinin sözlərinə görə hər cür zorakılıq yol verilməzdir və qəbul edilməzdir. Onun sözlərinə görə jurnalistlərə peşə vəzifələrini yerinə yetirərkən hücum etmək də yol verilməzdir. Berdenişvilinin sözlərinə görə Gürcüstanın birinci kanalı əməkdaşlarının hüquqlarını qorumaq üçün qanuni yolla hərəkət edəcək. Marneoli'də Gürcü arzusu ilə Milli Hərəkat fəalları arasında qarşıdurma baş verdi. Bir neçə nəfər yaralanıb. Gürcüstanın birinci kanalının operatoru fiziki təcavüzə məruz qalıb. Video kamerada qırılıb. Hadisə zamanı Mtavari kanalının bir jurnalisti yaralanıb. Jurnalist fəaliyyətinə mane olması faktı ilə bağlı hadisə ilə əlaqədar istintaq başladıldı. Marneoli'də daha bir hadisə səhər saatlarında baş verib. Gürcü arzusu seçki qərargahının əməkdaşlığı döyülüb. Marneoli'də işə gedən Temur Şubitidze yolda hücuma məruz qalıb. Yayla məlumata görə onun 3 nəfər tərəfinə fiziki zorakılığa məruz qaldığı bildirilir. Gürcüstan Brüsseldən açıq dəstək mesajları alır. Başnazirin rəsmi səfəri davam edir. Bugün Avropa Komissiyası və Avropa Parlamentində görüşlər planlaşdırılır. Georgi Qaxari ədalət, nəqliyyat, enerji, innovasiya, tədqiqat, mədəniyyət, təhsil və gənclik üzrə Avropa Komissarları və Avropa Parlamentində Xarici İşlər Komitəsinin sədri və Avropa Parlamentinin üzvləri üçün audiensiya keçirəcək. Başnazirin 2 günlük rəsmi səfəri bugün başa çatır. Gürcüstan Hökumət nümayəndə heyətinə Xarici İşlər Naziri David Zalqaliani və Hökumət Administrasiyasının rəhbəri Natiya Mezvrişvili daxildir. Koronavirusdan rekord dərəcədə yüksək sağalanların göstəricisi 796 pasiyent səhər klinikaları tərk etdi. Yoluxan insanların yeni antirekordu da müşahidə edildi. COVID-19 da 326 nəfərdə təsdiqləndi. 3 pasiyent vəfat etdi. Buna görə də ölüm hallarının sayı 39-a yüksəldi. Açarıstanda vəziyyət hələ də çətindir. 235 yeni hal qeydə alındı. Hazırda bölgədə 9 COVID klinikası və 7 karantin müəssisəsi fəaliyyət göstərir. Samagrelo Zemosvaneti 17 hal aşkarlanıb. Onlardan 6-sı dünən Xobidə təsdiqlənmiş dövlət məktəbi avtobus sürücüsünün kontaktıdır. 6 nəfər Batumi ilə bağlıdır. Bəzi şəxslər virusa yoluxan müəllim tərəfindən yoluxub. Bəzilərində sərhədə keçmək tarixçəsi qeyd alınır. Bu bölgədəki yoluxan insanların ümumi sayı 114-ü təşkil edir. 77 nəfər klinikada müalicə olunur. Onlardan 6-sının vəziyyəti nisbətən ağırdır. İşğal olunmuş Abxaziyada 35 yeni koronavirusa yoluxma halı qeyd alındı. Daha bir pasiyent vəfat etdi. Səhiyyə Nazirliyinə verilən məlumata görə Qudauta rayonu xəstəxanasına 108 nəfər müalicə olunur. Onlardan 16-sının vəziyyəti ağırdır. İşğal olunmuş Abxaziyada ümumilikdə 1387 koronavirusa yoluxma halı qeyd alınıb. 493 nəfər sağalıb və 11 pasiyent vəfat edib. Baş prokurorluq Gürcüstan ərazisinin bir hissəsinin xarici vətəndaşlara verilməsi cəhdini araşdırır. Agentlikdən verilən məlumata görə Briefing Müdafiə Nazirliyinin Delimitasiya və Demarkasiya Hökumət Komissiyasının fəaliyyəti ilə bağlı yazılı məlumatlara əsasında başlanıb. Prokurorluğun verdiyi məlumata görə komissiya Gürcüstan-Azərbaycan dövlət sərhəddinin müəyyən hissələrində ölkəmizin ərazi maraqlarına ziyan vuraraq razılığa gəldi. Şərq Patriarxlığı mətbuat katibi tərəfindən də verilib. Andrea
Maidze deyir ki, köhnə komissiyan tərkibi həmişə şübhə altında idi. Məsələ David Zalqalyanın sentyabrın 24-də Azərbaycan Xarici İşlər Nazirinin Gürcüstana səfəri zamanı verdiyi David Qareci Monastırı kompleksi ilə əlaqəli yeni kartografik materialların və sənədlərin tapılması barədə 2006-2007-ci ildə əldə olunmuş razılaşmaya yenidən baxılması zərurəti yarada biləcəyi ilə əlaqədardırmı? Bu haqda hələlik heç bir izahat verilməyib. Gürcüstan iqtisadiyyatı 5,3% azaldı. Bu, avqustun göstəriciləridir. Məlumat Milli Statistika İdarəsi tərəfindən dərc olunur. Onlara görə, keçən ilin eyni dövrü ilə müqayisədə artma tendensiyasının müşahidə olunduğu mədən sənayesi istisna olmaqla, demək olar ki, bütün sektorlarda eniş tendensiyası müşahidə olundu. Gürcüstan iqtisadiyyatı 2020-ci ilin martında azalmağa başladı. Mart ayında iqtisadi artım 2,7% idi. Bu sizi 15.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 18.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın. İkinci ilin 30 oktyabr tarixinə keçiriləcək Gürcüstan parlament seçkilərində əlil arabasından istifadə edən seçicilərin müvafiq majoritar seçki idarəsi arasındakı istənilən adaptasiya olunmuş seçki məntəqəsində iştirak etmək imkanı var. Bunun üçün seçici 25 oktyabra qədər müvafiq dairə və ya məntəqə seçki komissiyasına müraciət etməlidir. Adaptasiya olunmuş seçki məntəqələri haqqında məlumat üçün MSK-nın web saytına baxın. Əlavə məlumat üçün bizimlə əlaqə saxlayın. Sənin seçimin qanundur. MSK.